Ümumili lider Heydər Əliyevin anadan olmasının 101-ci il dönümü qeyd olundu. Bu il dönümü xüsusilə də şallar üçün əlamətlər oldu. Ölkə başçısı Şuşaya səfər edərək Azərbaycanın mədəniyyət paytaxtının ilk sakinləri ilə görüşdü. Onları təbrik etdi. Buna əlavə, ölkə başçısı çıxışında söylədiyi fikirlər Azərbaycan-Ermənistan münasibətlərində gəlinən nöqtə və Azərbaycanın regionda söz sahibi olması baxımından olduqca əhəmiyyətli idi. Xüsusən də delimitasiya və demarkasiya ilə bağlı səsləndirdiyi fikirlər. Bugün Qazağın 1990 və 92-ci illərdə işğal edilmiş torpaqları bir güllə atılmadan bizə qaytarılır. Delimitasiya, demarkasiya bizim şərtlərimiz əsasında həyata keçirilir və bu bizim növbəti zəfərimizdir. Ermənistana, deməli, 2-ci Qarabağ müharibəsindən sonra biz demişik ki, gəlin sərhədi ədalətli müəyyən eləyək. Yox, istəmirsinizsə, onda biz deyəcəyik, harada istəyirik, orada da sərhəd olacaq. Niyə eləyəcək? Kimə zəng eləyəcək? Lab 100 dəfə zəng eləsin, nəticəsi nə olacaq? Bir də demək istəyirəm, həm Azərbaycan xalqına, həm də ki, bu bölgəyə maraq göstərənlərə bizimlə hesablaşmadan burada bir addım da atılmamalıdır bundan sonra. Və əminəm ki, mənim sözümü eşidirlər, bilirlər ki, mən nə deyirəmsə, onu da eləyirəm. Ölkə başçısı regiona təsir göstərmək istəyən, xüsusilə də Ermənistanda revanşizmə zəmin yaradan super güc dövlətlərinə də Qarabağın zirvəsindən Şuşadan cavab verdi. Bugün də bizə qarşı baxın kimlər əsas, necə deyərlər, rol oynayır. Fransa və Amerika. Açıq demək lazımdır bunu. Daha çox Fransa. Və onlar da bilməlidirlər ki, bizim iradəmizin kənarında bu bölgədə heç bir məsələ həll olunası deyil. Hansısa səfirin Şuşaya gəlməsi bizə minnət kimi təqdim edilməməlidir. Gəlir, gəlsin, gəlmir, heç lazım da deyil. Güya onların gəlib-gəlməməklə nəsə dəyişir? Heç də dəyişmir. Burada, torpaqda söz sahibi bizik, bizim də siyasətimiz beynəlxalq hüquqə və ədalətə əsaslanır. Və əgər bugün yenə də görsək ki, Ermənistanda revanşistlər baş qaldırır, Fransa Ermənistana öldürücü silahlar verir, o silahların kritik həddə çatmasını görsək, onda bizdən heç kim inciməsin. Hər halda hər kəs bilir, biz nəyə qadirik, ordumuz nəyə qadirdir və iradəmiz nə qədər möhkəmdir. Heç kim bizim qabağımızda dura bilməz.